bir qadını tanımaq üçün makyaj çantasına baxmaq kifayət edir. Bəs bizi müxtəlif obrazlarda təqdim edən makyaj çantalarımızda nələr olmalıdır? Dədəm elə bicdi kündəni sayır, nənəm elə bicdi kündədən kəsir. Xanımların ən yaxşı bacardıqları mətbəx hilələrindən danışacağıq. Həmçinin payızın diktəsi ilə dəbə gələn çantalarla sizi də tanış edəcəyik. Şəxsiyyətlər rubrikasının qəhrəmanı isə Vəfa Quluzadədir. Beləliklə, başladıq. Bax, mənə maraqlıdır. Sənin gününü motivasiyan nə eləyir? Məsələn, tutalım ki, var elə adamlar, onları da görəndə enerjin yüksəlir, yaxşılaşır və gün boyu sənə bəs edir. Və yaxud da var elə adamlar ki, sənin xoşuna gəlmir, sənin enerjinə pis təsir edir. Əslində, enerjimə pis təsir edən insanlar hal-hazırda yadıma gəlmir, yadıma düşmür. Amma doğrudan da yaxşı enerji verən xanımlar, daha çox rəfiqələrim yadıma gəldi. Elə bu sual verdikdə, doğrudan var elə qızlar, məsələn, ətrafımda hansılarla ki, nə vaxt istəsən zəng elə, danış, yaz və hər zaman onların əhval ruhiyyələri yaxşıdır, enerjilidirlər. Hətta bir rəfiqəm var, məsələn, onun keyfi pis olanda belə mənim görüşə gəlir və o qədər deyir, gülür, yəni güləriz olur və buna baxmaraq hər zaman düşünmüşəm ki, məsələn, onun keyfi pisdirsə, o belə gülür, ümumiyyətlə, hər şey əla görünür. Görəsən, ümumiyyətlə, onun keyfi yaxşı olanda o necə olur? Bax, məsələn, mənim rəfiqələrim də hesab edirlər ki, mənlə görüşmək, mənlə söhbət eləmək onları yaxşı təsir edir enerji baxımından olaraq. Çünki gülməli nəsə tapırıq hər dəfə, hətta keyfimiz pis olanda da, məsələn, pis hadisələrdən də nəsə gülmək olur. Amma bir müddət idi özümü depresiv hesabı hiss edirdim və sanki insanlar artıq məni yorurdu və söz vermişdim, insanlar ətrafımda istəmirdim və fikirləşirdim ki, depresiv olmaqma səbəb həm də insanların məndən enerjimi almasıdır. Deməli, WhatsApp-da belə hətta cavab vermirdim yazılanlara ki, uşaqlar Onlarla görüşməyəcəm bu ərəfələrdə, nəsə, dönənlərin bir rəfiqəm zəng vurdu mənə və onunla danışa soldum. Təxminən 40 dəqiqə, 45 dəqiqədən sonra mən baxdım ki, mən özümü necə yaxşı hiss edirəm, həyat gözəldir, biz yenə də dəqiqələrlə gülürük. Və ondan sonra belə nəticəyə gəldim ki, əgər özümüzü pis hiss edirsə, hörmətli tamaşaçılar, elə siz də əgər özünüzü pis hiss edirsinizsə, onda heç də insanlardan uzaq durmaq lazım deyil. Ətrafımıza əksinə nə qədər çox insan yığsaq, bir o qədər müsbətə köklənərik və yenə də əgər siz özünüzü pis hiss edirsinizsə, onu da ekran qarşısına yaxın əyləşin. Bu bir saat ərzində mən Aytən və Sabina çalışacaq sizə xoş əhval-ruhiyyə bəxş eləyək. Bəli, dəyərli izləyicilərimiz, bugün bizim o qədər maraqlı və biri-birindən fərqli süjetlərimiz var ki, doğrudan da sizin keyfiniz onları izlədikdən sonra heç cürə pis ola bilməz. Elə gəlin hal-hazırda sağlam ol bölümündən başlayaq və düşünürəm insanın əhvalı yaxşı olması üçün, hər zaman deyib gülməsi üçün mütləqdir ki, məsələn, o sağlam olsun. Özümüzü biraz pis hiss eləyəndə və yaxud başımız ağrıyanda doğrudan da artıq insan keyfsiz olur və əhvalına ümumiyyətlə hər şeyə çox pis təsir eləyir. Və yaxud da əksinə, əgər sizin əhvalınız yaxşıdırsa, onda sizin sağlamlığınız da yaxşı durumda olacaq. Gəlin, birlikdə sağlam olu izləyək. Salamlayıram sizi, həm mən ilə, həm də Məmin bəyim sizi salamlayırıq. Və əziz belə, necə ki biz xanımlar, gözəl bədən quruluşu olan xanımları görəndə istəyirik ki, onlar kimi olaq, əlimizdən gələni bunun üçün eləyirik. Əminəm ki, elə siz də özünüzdən bir balaca çiyinli, belə deyək, qolları və gözəl düz qarına sahib olan bəyləri görəndə istər televizyonda, istər həyatda. Siz də içinizdə də olsa elə olmaq istəyirsiniz. Azca paxıllıq da bəlkə yarana bilər, amma bunu siz də əldə edə bilərsiniz. Düzgün şəkildə zallarda idman eləməklə, düzdürmü, Maqbə? Ümumiyyətlə, zala gəlib sizə məsələn belə çiyinə sahib olmaq istəyirəm, belə sinəyə sahib olmaq istəyirəm deyən var? Bəli, ən çox verilən sualdır, mən neçə aya, yəni əla bir bədən əldə edə bilərəm. Ya bir, ya iki, ya üç aya siz heç bir bədən əldə Yəni, eləmək mümkün deyil, o sizi kino deyil, bu da gəldiniz, vurduz bir-iki dəfə, fəsiyyə, şişdiniz. Bu cəhər zamanı, yemək, yuxu, hamısı yerində olmalıdır. Amma belə təbii ki,
əgər bütün fikrinizi önətsəz məşqə, onda 3 aya nəticə təbii ki, göstərəcək. 2-3 aya o daha çox təbii ki, bədəndən asılıdır və insandan. Həzir, mən düşünürəm ki, daha çox yay gəlməyə başlayanda, yəni məhz bu aylarda... 9 ay bizim millət yatır, 8 ay dənizə 2-3 ay qalmış gəlirlər, bəli, mən bədən istəyirəm. Çünki istəyirlər ki, çimərli mövsümdə həm xanımlar, həm bəylər gözəl bədən quruluşuna sahib olsun, amma bunun üçün il boyu məşq eləmək lazımdır. Yəni 2-3 aydan gəlir, sonra deyir, ayda alınmadı. Yələ ki, bəzilər gəlir, deyir ki, mən yeməyimə fikir verirəm, falan, sonra deyir görsün, yox, fast foodda oturur bu McDonald'sda. Yəni, siz heç kimi anlatmırsınız, özünüzdən başqa. Yəni, nə trenerlər, nə zal heç nə itirmir, itirən siz özünüz olursunuz. O yüzden xahiş edirəm, biraz yeməyinizə fikir verin. Əziz bəylər və xanımlar, məşqlə bərabər həmçinin qidanıza da fikir verin. İndi isə buyurun, Hamid müəllim sizə nə göstərəcək, diqqətlə baxın. Birinci hərəkətimizdən sonra, yəni brus ya da ki, paralel qol, keçməlisiniz mütləq baza bir hərəkətidir. Uzanaraq siniyə ştan qaldırmaq, ya ki, jimlyoza. Bu, yəni, əsaslardan biridir, baza olaraq, baza olaraq hərəkətdir. Əgər abiyom istəyirsinizsə, bunu yəni eləməlisiniz. Arıq insanlar bunu getdikcə bacardığı qədər çəkiyi artırmalıdır, mütləqdir. Sayı az olsa da olar, amma çəki qalxmalıdır mütləq. Arıqlamaq üçün də təbii ki, yüngül çəkinən bacardığınız qədər sayı çox vurun. Necə məlidini göstərəcəm. Heç vaxt sinyaş deyəndə belə bir hərəkət olmamalıdır. Bel qəti qalxmamalıdır, qəti. Yoxsa ya qrıja, ya bel zədəsi mütləqdir sizdə. Siniyə tam vurmalısı ştangı. Yəni, belə bir şey olmamalıdır. Bu siniyə deyil, bu heç bilmir nədir. Və siniyə vurduğunuz, qaldırırız. Tam dirsəyinizi açmasanız da olar. Və belə. Nəfəs almaq düzgün əsaslardan biridir. Nəfəsinizi aldınız, nəfəsinizi verdiniz. Və belə 8 ya 10 təkrar eləyərək arıq insanlar üçün, kök insanlar üçün də 15 ya 20 olaraq sayı eləməlisiniz. Beləliklə, dəyərli izləyicilərimiz, biz davam edirik və ümumiyyətlə, hər bir xanım, əlbəttə onun ümumiyyətlə, hər bir xanım üçün önəmli olan makiyaj çantasından danışacaq. Təsəvvür edin ki, hansısa vacib bir gecəyə və yaxud mərasibə qatılmalısınız və özünüzlə makiyaj çantanıza hansı əşyaları, hansı kosmetik vasitələri qoymalısınız ki, həm sizə əlavə yük olmasın, həm də istədiyiniz zaman makiyajınızı düzəldə bilərsiniz. Məsələn, sənin makiyaj çantana belə aytan nəzər salsaq, hansı əşyalar, hansı kosmetik vasitələr mütləq orada olmalıdır? Makiyaj çantamda həmişə yenik pomadam olmalıdır, dodaq boyası olmalıdır, rəngsiz. Ondan əlavə günəşə qarşı krem mütləq olmalıdır həmişə makiyaj çantamda. Amma məsələn, gecə dəvətinə gedirəmsə, onda yəqin ki, gözümün altını bağlamaq üçün bir şotka kist olmalıdır. Eyni zamanda da hər hansı bir kirşan olmalıdır. Ondan əlavə heç bir demək olar ki... Bəs dodaq boyası, bax, vurgulamadın dodaq boyası. Yox, məsələn, rəngsiz dodaq boyası əsasən olur çantamda. Amma ümumiyyətlə, yəni demək olar ki, makiyajımı təzələməyi sevmirəm və əgər, məsələn, gecə ziyafətinə gedirəmsə, onda olanlarla kifayətlənirəm və gedirəm ora. Amma bax, əgər deyirlər ki, əgər bir qadın haqqında təsəvvürünüzün olsun, təsəvvürə malik olmaq istəyirsinizsə, onda birinci onun makiyaj çantasını incələməlisiniz və əgər makiyaj çantası dağınıqdırsa xanımın, onda onun həyatında da biraz dağınıqlıqlar var və yaxud da əgər makiyaj çantası çox səliqəlidirsə, həmin insan da həyatda qaydalara riayət eləməyi sevən bir insandır. Sən makiyaj çantan necə olur? Makiyaj çantam əslində hər zaman səliqəlidir. Ümumiyyətlə, xanımın nəinki makiyaj çantası, ümumi yəni çantasını
desə, eşitmişəm ki, məs çantası xanımın səliqəlidirsə, demək ki, özü də səliqəlidir. Evdə də hər şey onda qaydasında olmalıdır, amma əslində məsələn bunlara inanmıram. Çünki özümü götürsəm mənim adi gündəlik çantam çox dağınıq ola bilər. Tələsəndə məsələn hər şeyi sadəcə olaraq ora atıram ki, artıq yolda və yaxud işdə artıq səliqəliyə salacağam, amma məsələn evdə hər şey mütləq yerində olmalıdır. Yəni ona görə belə götürəndə fərqlidir düşünürəm. Eyni hər kəsi, yəni eyni ölçmək olmaz. Çantasıyla xanımların. İndi isə gəlin rubrikamızı izləyək və görək xanımların makyaj çantasında nələr olmalıdır. Qadınların makyajlarına və kosmetik çantalarına nə qədər dəyər verdikləri hər kəsə bəllidir. Xüsusilə önəmli gün və gecələrdə hər qadının makyaj çantasının mükəmməl olması lazımdır. Ekstremal vəziyyətlərdə həm gözəlliyinizi qorumaq, həm də çətində qalmamanız üçün bu çantanın doğru bir şəkildə hazırlanması böyük əhəmiyyət kəsb edir. Çünki lazımlı vəsaitləri çantanıza qoyarkən, bir tərəfdən də gərəksizləri doldursanız, boş-boşuna yük daşımış olarsınız. Makyaj çantasında nələr olmalıdır? Sualının cavabı bizdə. Nəzərə alın ki, sadalayacağım kosmetik vasitələr minimum saydadır. Əgər xüsusi məhsullar istifadə etməyi sevirsinizsə, onları da unutmayın. İlk olaraq yanımıza alınması lazım olan vəsait təxmin edərsiniz ki, dodaq boyamızdır. Çünki qadınların üzlərində ən çox diqqət çəkən orqanlardan biri məhz dodaqlardır. Hər vaxt təzə olması lazım olan dodaq makyajınız hava şərtləri, yemək və içkilərdə pozula bilər. Makyaj çantanızda saxlayacağınız favorit dodaq boyanız sizi bu dərddən qurtaracaq. Ayrıca xüsusilə çox isti və çox soyuq mühitlərdə dərinizin eyibləri daha diqqətə çarpan hala gələcək. Bu vəziyyətin qarşısını almağın ən yaxşı yolu tonlaşdırıcı krem istifadə etməkdir. Nəmləndirici kremlər isə xüsusilə bütün günün çöldə keçirən qadınların köməkçisidir deyə bilərik. Davamlı olaraq avtomobil, külək, günəş, isti, soyuq və onlarla fərqli sərt şərait altında dəri dərhal özünü buraxmağa başlayır və quruyur. Bu isə qırışların əmələ gəlməsinə səbəb olur. Nəmlənən dəriniz bir tərəfdən sağlamlığın qoruyarkən, digər tərəfdən də üzünüzün yağ tarazlığının qorunmasına dəstək olur. Əgər göz qələmindən istifadə edirsinizsə, seçiminizə görə də bu vəsaiti də çantanıza əlavə edə bilərsiniz. Bunlar xaricindəki kosmetik baxım məhsulları məcburi deyil. Bax belə gözəl xanımlar, artıq çantanızda ən önəmli olan kosmetik vasitələrdən siz də xəbərdarsınız. Bizimlə bərabər hər zaman bəzənib düzənin ki, bəzəkli görünəsiniz. Heç kəs üçün sirr deyil ki, xanımlar hər zaman hiləgər olublar və əslində onların kiçik hilələri hər zaman makyajda olur, ev işlərində olur və əlbəttə ən əsas məsələ mətbəxdə olur və bu dəfə desert bölümündə Aliyə bizi peşəkar xanımların, daha təcrübəli xanımların məhz mətbəx hilələri ilə tanış edəcək. Mətbəx hilələri məncə hər bir xanımın mətbəx hiləsi olmalıdır. Məsələn, əgər sizin keçubunuz və yaxud da mayoneziniz bitibsə, onda onun içərisinə bir az zeytun yağı əlavə edirsiniz, onu qarışdırırsınız və nəticədə bir xeyli, məsələn, hansısa salatı hazırlamaq üçün mayoneziniz hazırdır deməkdir. Ondan əlavə mətbəx hilələrindən, məsələn, bildiyim biri var idi və sizə xatırlatmışam, təkrar xatırlatmaq istəyirəm, çünki doğrudan da effektiv vasitədir. Məsələn, siz kartof almışsınız, bir az çoxdur və onların cücərmə ehtimalı varsa,
2 dənə balaca almanı onların yanına əlavə qoyursunuz və beləliklə sizin kartoflarınız cücərməyəcək. Başqa nə mətbəx hiləm var sənin? Ümumiyyətlə, düşünürəm, məhz mətbəx hilələri dedikdə daha təcrübəli xanımlar onları yaxşı bilir. Çünki adətən evdə az vaxt keçirməli oluruq, məsələn, amma nəyisi yemək hazırlamalıq və yaxud hansısa ədviyyatımız çatmırsa, artıq çıxış yolları və yaxud alternativ məhsullar tapmalıyıq və düşünürəm, elə ailəyə çox gözəl desert bölümündə bunu danışıb, elə biz danışmaqdansa düşünürəm, izləyicilərimiz bu desert bölümünü izləsələr daha yaxşı olar. İnsanların xarakteristikasını öyrənmək üçün ondan bir neçə həndəsi fiqurlar təqdim olunur və seçdiyi fiqurlara uyğun onların xarakteri müəyyənləşir deyirlər. Məsələn, bildiyimə görə, üç bucaq formasında olan həndəsi fiquru seçən insanlar daha çox lider olmağa meyilli insanlardır. Amma belə deyirlər ki, dəyirmi formalı həndəsi fiquru seçənlər daha çox ikiyüzlülüyə meyilli insanlar olur. Niyə söhbəti buna gətirdim? Ona görə ki, DEB rubrikasında bu dəfə payızın, 2018-ci il payız mövsümünün deməli, trendi olan çantalarını
çantalardan söhbət açacaq və belə çantalar məhz dəyirmi, yəni yuvarlaq formalı çantalar hesab olunurlar. Mən düşünürəm ki, dəbnə maraqlanan insanlar bunun haqqında daha çox məlumatlıdırlar. Əsasən də yay aylarında həsirdən olan dəyirmi çantalar kifayət qədər aktual idi və məsələn, çox sadə bir görüntüdə belə o dəyirmi çantadan həsirdən olan bir dəyirmi çantanız var idisa, siz çox gözəl, şıq görsənə bilərdiniz. Bəs sənin üçün 2018-ci ilin trendi hansı çantalardır? Ümumiyyətlə, bax, əslində çox yaxşı və maraqlı bir mövzudur bugün. Çünki ümumiyyətlə, son zamanlar məhz çanta dəblərinə çox böyük bir diqqət yetirirəm və elə 2018-ci il dedikdə bir çox brend evləri və brend markaları artıq bel çantalarına üstünlük verdilər və bu tendensiyanı çox bəyəndim və düzdür, Azərbaycanda da çox popülarlıq qazandı. Məsələn, xanımlar artıq gündəlik həyatda və yaxud bəzən eyni zamanda həm sport, həm klassik geyimlərlə rahat o həmin o bel çantalarını geyinirdilər və ümumiyyətlə düşünürəm, çox rahatdır və praktikdir. Bundan əlavə, son zamanlar artıq bir neçə aydır bunu müşahidə edirəm ki, artıq banan şəklində sumkalar, hansı ki belə xanımlar taxır və onlar da çox zövqlüdür, çox dəbli görsənir və sanki bir tərz qatır artıq xanımlara. Amma Sabina, bir məsələ var, o bel çantaları 2017-ci ildən daha aktual idi. 2018-ə doğru artıq dediyin o banan formasında olan çantalar bloggerlər də çox istifadə edirlər. Artıq onlar da öz yerini dəyirmi çantalara verib və dəbi diktə edən modelyerlər, dizaynerlər artıq yuvarlaq çantaları önə çıxarırlar. Amma məsələn, mənim hələ ki yuvarlaq çantam yoxdur. Hələ məndə də yoxdur əslində və deyirsən ki, məsələn, 2018-ci ilin trendidir və hal-hazırda yəni ən popülyar forması məhz elə o yumrusov çantalardır, amma görməmişəm. Yəni, xanımlarda daha çox son zamanlar, bəlkə yavaş-yavaş gəlir ya. Bilirsən, biz daha düzdür, dəbidikdə eləyənlər bunu önə çıxarıblar. Məsələn, mən yayda həsir çantaları görürdüm, amma bizdə bir o qədər üstünlük verilmir, həm də bir az var axı, məsələn, dəb bizim insanlara sanki bir az geç çatır, çox təəssüf ki. Amma məsələn, YouTube kanalından baxanda görürəm ki, artıq adi çantalardan, o dediyim bel çantalarından və yaxud da banan formasında olan çantalardan dəyirmi çanta düzəlmə üslubları var, üsulları var və kifayət qədər çox baxış sayda yığım. Yəni, insanlar artıq ondan buna keçirlər. Ona doğru gedirik və düşünürəm, o zaman belə mütləq dəbdə olacaqsa, artıq indidən dəyərli xanımlarımız almaq olar. Çünki artıq, belə deyim, trendə çevriləndə və hər kəs onda gəzəndə siz deyə bilərsiniz ki, ilk olaraq məhz mənim belə bir çantam var idi. Elə dəyərli və dəb sevən izləyicilərimiz, gəlin bərabər dəbli bölümümüzə keçid alaq və baxaq, ümumiyyətlə, 2018-ci ildə hansı növ çantalar dəbdədir. Kəmər şəklində bağlanan belt bags çantalar bütün yay qızların belindən düşmədi. Növbəti mövsümdə isə xanımları daha fərqli çanta dəbi gözləyir. 1950-ci illərin yumru çanta dəbi payızda moda pərəslərin əsas istək obyekti olacaq. Dəyirmi çantalar bir çox dizaynerin payız-qış kolleksiyasında, podiumlarda və vitrinlərdə artıq yer alıb. Məsələn, Louis Vuitton, Yves Saint Laurent, Chanel, Chloe Balmain və digər dizaynerlər əsl moda pərəsləri bu aksesuar olmadan təsəvvür etmirlər. Payızın əvvəlləri üçün dizaynerlər dəyirmi çantaların nisbətən açıq rənglərini və həsir versiyalarını payızın ortalarına və qışa doğru isə daha tünd və dəri modellərini təklif edirlər. Dəyirmi çantaların ölçüsü müxtəlifdir, lakin miniatür formaları axşam tədbirləri üçün daha uğurlu seçimdir. Kitab bölümündə bu dəfə dünyaca məşhur olan Norveç yazıçısı Justin Garder'in Sofinin Dünyası kitabı ilə bağlı danışacaq. O, deməli, əslində fəlsəfi bir xarakter daşıyır və uşaqlar üçün nəzərdə tutulsa da kitab, böyüklər üçün də kifayət qədər maraqlıdır. Baxmayaraq ki, əslində ağır bir mövzudur, fəlsəfədən söhbət gedir, filosofluq burada təbliğ olunur bir növ, amma yenə də böyüklərin də insanların ümumiyyətlə marağını cəlb edən bir kitab növüdür və 15 yaşında bir Sofidir.
kitabın qəhrəmanı, o bir naməlum filosofdan məktublar alır və nəticədə sonda onlar görüşürlər. Düşünürəm ki, doğrudan da cəlbedici yazılışı var bu kitabın və oxumağa dəyər. Çox doğrudan da oxumağa dəyər. Eyni zamanda nəinki balacalara qeyd elədiyin kimi, böyüklərə də çox maraqlı olacaq. Çünki fəlsəfi mövzulara burada toxunur və bundan əlavə bu kitab deməli satışa çıxarılandan sonra düz 3 il bestseller oldu və doğrudan da bu düşünürəm çox gözəl bir göstəricidir və elə həmin bu yazıçı üçün də. Bundan əlavə qeyd elədiyin kimi, məsələn, həmin o gənc qız Safi hər zaman filosofdan maraqlı məktublar alır və əslində hər bu məktubdan sonra o özü bilmədən belə fəlsəfi kəşflər edir və ona görə də bu kitab məhz filosofiya ilə, fəlsəfə ilə çox insan bunu bağlayır və düşünürəm kiçik uşaqlara da, böylərə də və doğrudan çox məsləhət görərdim oxusunlar. Fəlsəfədə xoşun gəlir, yeri gəlmişdir. Çox xoşum gəlir. Amma mən heç bəyənmirəm. Fəlsəfə ilə bağlı heç mənə maraqlı gəlmir, amma bu kitab haqqında düşündürəndir, hə. Amma bu kitab haqqında oxuyarkən gördüm ki, doğrudan da, yəni baxmayaraq ki, fəlsəfəni sevməyənləri belə cəlb edəcək tərzdə yazılan kitabdır, izləməyə və oxumağa dəyər. Sofinin dünyası 1991-ci ildə Norveç yazıçısı Justein Gaarder tərəfindən yazılıb. Roman Norveçdə yaşayan Sofi Amundsen adlı yeniyetmə qız və onu fəlsəfə tarixi ilə tanış edən Alberta Knox adlı orta yaşlı filosofdan bəhs edir. Roman sonralar 53 dilə tərcümə olunmuş və 3 milyondan çox tirajla çap edilmişdi. Bu ölkədən kənarda böyük uğur qazanmış Norveç romanlarından biridir. Roman əsasında film çəkilib, hətta kompüter oyunu yaradılıb. Sofi Amundsen 1990-cı ildə Norveçdə yaşayan 14 yaşlı qızdır. O, anası və Şerikan adlı pişiyi, bundan başqa balıq, tısbağa və iki tutuquşu ilə birlikdə yaşayır. Onun atası neft tankerində kapitan işləyir və ilin çox hissəsini evindən uzaqda olur. Əsər Sofinin öz poçt qutusundan Hilde Moller Knaga göndərilmiş iki anonim məktub tapması ilə başlayır. Birinci sual, sən kimsən? İkinci sualda isə, dünya necə yaranıb idi? Tezliklə o, bir yığın məktub alır və beləcə fəlsəfə kursuna başlayır. Bu sirli ünsiyyətlə Sofi, 50 yaşlı filosof Alberta Knox'un tələbəsi olur. Başlanğıcda o, Sofi üçün tamamilə gizli qalır, lakin sonralar özünü aşkarlamağa başlayır. Məktublar və bağlama ondan göndərilir, lakin məktuba poçt markası vurulmur. Bunlar, Birləşmiş Millətlərin Lübnanda yerləşən sülh məramlı ordusunun mayoru Alberto Knag adlı birisi tərəfindən göndərilir. Alberto ona fəlsəfə tarixini öyrədir. O fəlsəfə haqda Sokrata qədər ki filosoflardan Jean-Paul Sartre-a qədər substantiv və anlaşılan məlumatlar alır. Fəlsəfə dərsləri boyunca Sofi və Alberto ilahi güc kimi görünən Alberto Knag'ın sirrini çözməyə çalışırlar. Sofi qədim kilisədə rahib paltarı geymiş Alberto'nun mühazirələrindən orta əsr fəlsəfəsini, Fransız kafesində isə Sartre və Simone de Beauvoir-ı öyrənir. Müxtəlif fəlsəfi suallar və səbəb metodları Sofinin qarşısına qoyulur və o şəxsən özü onların öhdəsindən gəlməyə çalışır. Knox fəlsəfi məktublarından əvvəl niyə Lego konstruktoru dünyanın ən ağıllı oyuncağı hesab edilir kimi sualları göndərir. Alberto Sofini Ellenizm sivilizasiyasından xristianlığın yüksəlişinə aparır və onun orta əsrlərdəki Yunan düşüncəsi ilə qarşılıqlı əlaqəsini göstərir. Kursun sonlarına yaxın o, Rinesans, Barokko, marifçilik və romantizm dövrlərindən və filosoflarından danışır. Fəlsəfə ilə qarışıq yeniyetmə romanı da Sofinin anası və rəfiqəsi Joanna ilə münasibətləri məzmunun bir hissəsidir. Bu, əsas süjet xətti deyil, lakin hadisələrin inkişafına xidmət edir. George Berkeley ilə tanışlıqdan sonra romanın gələcək inkişafı sirli Hilde'yə dəyişilir. Sofi və Alberto'nun dünyası Albert Knag'ın qızı Hilde'nin 15-ci doğum gününə hədiyə kimi yazdığı ədəbi əsər aşkar edildikdən sonra özə çıxır. Roman Hilde'nin hekayəsi ilə davam edir. Hekayələr Hilde və Sofinin fəlsəfi düşüncələrinin böyüməsi ilə bir-birinə qarışır. Albert Knag Sofinin həyatına müdaxilə etməyə davam edir. Alberto ona fəlsəfə haqda öyrətdiklərini tətbiq etməyə kömək edir. O izah edir ki, bu, öz dünyasını dərk etmək üçün yeganə yoldur. Bu arada Alberto'nun dərsləri Hilde'yə Sofinin dünyasını anlamaqda kömək etdi.
Bu, Sofinin güzgüdə hər iki gözünü qırpmasını görməsi, yaxud həqiqətən də Sokrat və Platonu görməsi kimi elmi mümkünsüzlüklərlə bağlantıdır. Hildenin atası tərəfindən yazılmış kitabı Sofi və Albertanın yoxa çıxması ilə başa çatır. Bax belə dəyərli izləyicilərimiz, biz isə davam edirik və gəlib çatdıq növbəti maraqlı bir bölümümüzə. Bu şəxsiyyətlər olacaq və şəxsiyyətlərdə biz bu dəfə Vəfa Quluzadə haqqında sizə çox maraqlı bir süjet hazırlamışıq. Əlbəttə yeganənin təqdimatında az sonra izləyə biləcəksiniz. Hal-hazırda isə istəyirəm onun həyatı haqqında və daha çox uşaqlıq yaşlarından danışım. Çünki ümumiyyətlə oxudum və araşdırdım və sən demə onun ən maraqlı, belə deyim, ən maraqlı hadisələr məhz uşaqlıq yaşları ilə bağlı edilir və əslində Vəfa Quluzadə dekabrın 21-i 1940-cı ildə Bakıda anadan olub, amma ikinci müharibə zamanı deməli o ailəsi ilə Qazaxda yaşayırdı və daha çox tərbiyəsi ilə qeyd edilir ki, nənəsi hər zaman məşğul olurdu və nənəsi haqqında danışdığı xatirələrdə daha çox onun sərt tərbiyəçi xasiyyəti olduğunu qeyd edilir və hətta deyir ki, mənim belə kişi kimi formalaşmağımın səbəbi o idi, çünki xasiyyəti sərt idi və əslində nənəsi hər zaman ona deyirdi ki, bəs kişi nə cür olmalıdır, kişinin sözü biri olmalıdır, kişi gərək iş görsün və kişi gərək heç vaxt yorulmasın. Elə sözünün bir olması ilə bağlı doğrudan da deyərdim ki, məhz tanınmış politoloq və sabiq dövlət müşaviri olan Vəfa Quluzadə sözünün bütövlüyü ilə və sözünün bir olması ilə həmişə seçilirdi. Deməli, 41 illi ağır işdən sonra o istifa ərizəsi yazmışdı və qeyd eləmişdi ki, 41 ildən sonra artıq yorulub və sağlamlığının qeydinə qalmağa məcburdur. Amma müşahidəçilər hesab edirlər ki, onun istifa ərizəsi əslində bir diplomatik addımı idi və onun Azərbaycan-Ermənistan danışıqlardan uzaqlaşdırılmasına bir etiraz əlaməti olaraq hesab olunur. Belə biz danışdıq öz bildiklərimizi, indi isə gəlin əməkdaşımız Yeganənin hazırladığı çox, mən deyərdim, ən gözəl rubrikamızdan olan şəxsiyyətlər rubrikasında Vəfa Quluzadə ilə bağlı bir daha öyrənək. Osman müəllimin evində də olmuşdum. Görürdüm ki, məsələn, bu adam həqiqətən də zəhmətkeş bir adamdır. Vəzifəsindən ömründə sui-istifadə etməyibdir. Azərbaycanın dövlət xadimi, politoloq, Xəzər regionu dövlətinin siyasi tədqiqatı fondunun prezidenti və Azərbaycan Respublikasının xarici siyasət məsələləri üzrə dövlət müşaviri. Vəfa Quluzadə 21 dekabr 1940-cı ildə Bakıda kasıb ailədə anadan olub. Onun atası ədəbiyyatşünas, filologiya elmləri doktoru və professor Mirzağa Quluzadə idi. Anası Yaqut Dilbazi şairə Mirvarid Dilbazinin bacısıdır. O, Qazax rayonunun Dilboz bəylərindən olan ruhani şair Seyid Nigarın nəslindəndir. İkinci Dünya müharibəsi illərində Qazax rayonunun Aslanbəyli kəndində böyüyüb. Bakıda öz sözlərinə görə beynəlmiləl bir həyətdə böyüyür və rus dilini yaşadığı həyətdə mükəmməl öyrənir. Evləri zəbt olunduğundan 1946-cı ilə kimi ailəsi ilə Bakının Şors küçəsində, indiki Bəşir Səfəroğlu küçəsində kommunal evlərdə yaşayıb. 1958-ci ildə Bakı şəhəri 23 nömrəli tam orta məktəbi bitirərək Azərbaycan Dövlət Universitetinin Şərqşünaslıq fakültəsinə qəbul olunub. 1963-cü ildə məzun olub. Universitetdə Azərbaycanın keçmiş prezidenti Əbülfəz Elçibəy ilə bir yerdə oxuyub və onunla yaxın dost olublar. Vəfa Quluzadə Elçibəy haqqında xatirələrində yazırdı. Elçibəy mənim tələbəlik dostum olub. O bizim evimizə gəlirdi, birlikdə yemək yeyirdik. Hələ prezident olmamışdan əvvəl də mən
Prezident aparatında müşavir işləyirdim, onda da görüşmələrimiz olurdu. Bir xatirəmi də bölüşüm, universitetdə tələbə bileti üçün şəkil çəkdirəndə Elçibəyin kostümü və qalstuku yox idi. O qədər kasıb idi ki, atasından qalma bir plaşı vardı. Şəkil üçün kostümümü, qalstukumu ona verdim. Sonra da onda qaldı. Bu hadisə yadımdan çıxmışdı, amma bunu Elçibəy özü prezident olandan sonra İstanbulda. 1970-ci ildə Misirdəki SSR səfirliyinə ataşe kimi işə başlayıb. Quluzadə Misirdə çalışarkən SSR-in xarici işlər nazirinin birinci müavini və diplomat Vladimir Vinogradov orada səfir idi. Ərəb-İsrail müharibəsinin getdiyi bir vaxtda Misir prezidenti Ənvər Sadatın SSR-in xarici işlər naziri Andrey Gromyko ilə görüşündə iştirak etmişdi. Onun SSR-in xarici işlər nazirliyindəki dosyesində belə yazılmışdı: fövqəladə ünsiyyətçi olduğu ölkənin yüksək dairələri ilə etibarlı əlaqələr qurmağı bacarır. 1973-cü ildə vətənə qayıdan Qulzadə Azərbaycan Kommunist Partiyasının Mərkəzi Komitəsində işə başlayır. O, Dağlıq Qarabağdakı münaqişənin həll olması üzrə aparılmış danışıqlarda aktiv iştirak edib. Azərbaycan-Ermənistan danışıqları zamanı nümayəndə heyətinə rəhbərlik edib. ATƏT-in samitlərində, Cenevrə və İstanbulda keçirilmiş beynəlxalq konfranslarda, NATO-nun iclasında iştirak edib. 1990-cı ildə Qara Yanvar faciəsi zamanı Əlcəzairdə olarkən Türkiyə və Əlcəzairə siyasi sığınacaq üçün müraciət eləsə də, onlar da SSR ilə münasibətlərə xələl gətirməmək üçün Qulzadəyə siyasi sığınacaq verməkdən imtina ediblər. Qulzadə 1990-cı ildə Azərbaycana qayıdır və əvvəlcə Əbülfəz Elçibəy, sonra isə Heydər Əliyev hakimiyyəti dövründə Azərbaycan Respublikasının xarici siyasət üzrə dövlət müşaviri işləyib. Bu zaman ərzində Qulzadə Azərbaycan xarici siyasətinin formalaşmasında yaxından iştirak edib. 1999-cu ildə istifa verənə qədər Azərbaycan Respublikası Təhlükəsizlik Şurasının üzvü olub. Hakimiyyətdən istifadan sonra o, Xəzər regionu dövlətlərinin siyasi tədqiqatı fondunun prezidenti olur və fəaliyyətini mətbuatla qurur. O, səfirliklərlə, diplomatlarla, xarici nümayəndələrlə görüşüb xaricə konfranslara gedirdi. Qafqaz Universitetində və Azərbaycan Dillər Universitetində mühazirələri olub. 2001-ci ildə Heydər Əliyevin dəvəti ilə Azərbaycan Respublikasının Milli Məclisində Qarabağ mövzusu ilə bağlı çıxış edib. 1 may 2015-ci ildə Bakı şəhərində səhhəti qəflətən pisləşib və o, Bakıdakı xəstəxanalardan birinə yerləşdirilib. Onun ürəyində şuntlama əməliyyatı keçirilib, əməliyyatdan sonra Quluzadə palataya yerləşdirilib. Lakin bir az sonra səhhəti qəflətən pisləşib və ürək xəstəliyindən vəfat edib. Ərəb, rus, ingilis və fars dillərini bilirdi Vəfa müəllim. Vəfa Quluzadə Azərbaycan mətbəxini, musiqisini, xüsusən də muğam və cazı çox sevirdi. Xədicə Abbasovanın oxuduğu Sıravi Əhməd mahnısı onun sifarişi ilə yazılıb. Quluzadə rus ədəbiyyatını, xüsusən də İvan Buninin yaradıcılığını və şeirlərini sevirdi. O, qərb ədəbiyyatının Jack Londonu və Guy de Maupassant-ı, Azərbaycan ədəbiyyatında isə klassikanı bəyənirdi. Quluzadə Səməd Vurğunun Azərbaycan şeirini sevirdi. Mirvarid Dilbazi bütün nöqsanlarınla sevirəm səni şeirini məhz Vəfa Quluzadəyə həsr etmişdi. Vəfa Quluzadənin ən sevdiyi şəhər deyilənə görə Bakı idi. Quluzadənin Qarabağla bağlı mövqeyi bir mənalı idi. O, Qarabağı torpaqlarının işğalının problemini nə sülh, nə də hərb yolu ilə həll etmək mümkün olmadığını və açarın Rusiyada olduğunu deyirdi. O iddia edirdi ki, Dağlıq Qarabağın işğalı Barbarossa planından daha qəddar idi. Çünki ermənilər işğal etdikləri ərazilərdə evləri məhv edirdilər. Quluzadə Dağlıq Qarabağın tam muxtar statusuna qəti əmin idi və ümid edirdi ki, Ermənistana işğala son qoyması şərti ilə DTC-yə qoşulmağı təklif edəcək. O hesab edirdi ki, Ermənistanın Xəzərin mineral resurslarından fayda götürməsi onun Avropaya inteqrasiyasına kömək edəcək. Vəfa Quluzadənin sözlərinə görə 1999-cu ildə Azərbaycan və Ermənistan sülh müqaviləsi bağlamağa yaxın idilər, amma bu Rusiyanın xoşuna gəlmədi. Vəfa Quluzadə haqqında deyilən aşağıdakı fikirləri bilmək və eşitmək yəqin sizin üçün də maraqlı olardı. Onun haqqında deyirdilər: dərin məntiqi, maraq doğuran siyasi nəticələri, vətənpərvərliyi onun əsas xarakteristikası idi. Cəsarətli və vətənpərvər çıxışları ilə istənilən auditoriyanı ələ ala bilirdi. O, ən yaxşı növ bir diplomat idi. Azərbaycanın Henry Kissinger idi. Bu, Vəfa Quluzadə idi.
Məşhur filmlər silsiləsi deyərdim, Ha Babam sınıfı ilə böyüyən insanlara xoş xəbərim var. Belə ki, bu silsiləyə daha biri də əlavə olunacaq. Deməli, 2019-cu ildə artıq kinoteatrlarda təhvil verilməsi, göstərilməsi nəzərdə tutulan filmin çəkilişlərinə başlanılacaq və 6 həftə davam edəcək bu deməli, çəkilişlər. Deməli, rejissor Duacan Anafartan olacaq, ssenari müəllifləri isə Evren Erdoğan və digər biri olmalıdır. Deməli, filmə dəvət olunan aktyor heyəti isə məhz internet vasitəsilə axtarışa veriləcək və internet vasitəsilə seçildikdən sonra dəvət olunacaqlar. Mən düşünürəm ki, bu da maraqlı bir faktdır. Və Hababam sınıfına baxanlar da bilirlər ki, əsasən oradakı şagirdlərin fərqliliyinə maraqlı obrazları ilə seçilir bu kinolar silsiləsi və sonra hansı ki, həmin filmdən çıxan bütün aktyorlar, hansı ki, kifayət qədər çox məşhurluq qazandılar. Məsələn, Kəman Sunal yadımdadır ki, orada iştirak edirdi, Tarık Akan iştirak edirdi. İndi düşünürəm ki, məncə insanlar üçün həm də bir yaxşı bir versiyadır ki, yəni yeni aktyor olmaq istəyən və yaxud da aktyordur və daha da məşhurlaşmaq istəyirsən, məhz bu filmdə oynamaq. Düşünürəm, yaxşı iş olacaq. Buna əlbəttə biz gələcəkdə baxarıq. Hal-hazırda isə dəyərli izləyicilərimiz, şov-biznesdə baş verən yeganə xəbər bu deyildi. Əlbəttə daha maraqlı isə növbəti bizim maqazin bölümümüzdə olacaq. Onu isə Leyladan işləyək. Eurovision 2019 beynəlxalq mahnı müsabiqəsinə ev sahibliyi edən şəhərin adı məlum olub. İsrailin Maliyyə Nazirliyi yarışmanın Qüdsdə yox, paytaxt Təl-Əvivdə keçiriləcəyini bəyan edib. Bundan əlavə, ölkənin müsabiqəyə 16,6 milyon dollardan 22,1 milyon dollara qədər vəsait xərcləyəcəyi qeyd olunub. Xatırladaq ki, bu il İsrail təmsilçisi Nətdə ifa etdiyi toy mahnısı ilə Eurovision 2018 mahnı müsabiqəsinin qalibi olub. Rusiyanın əməkdar artisti Leonid Agutin Esperanto qrupu ilə birlikdə Viktor Tsoy'un Yay Bitir, Conchita Leta mahnısının cover versiyasına çəkilmiş klipini təqdim edib. Klipin bir hissəsi Bakıda, Xəzər dənizi sahillərində çəkilib. Qeyd edək ki, mahnı Viktor Tsoy tərəfindən 1990-cı ildə yazılıb və oxunub. Ebru Gündəş Bakıya gəlir. Sənətçi uzun illərdən sonra Azərbaycanda konsert proqramı ilə çıxış edəcək. Musiqili gecə noyabrın 3-də Heydər Əliyev sarayında reallaşacaq. Pop uldu Sandı Yenər və oğlu Çağan Kulcaoğlu İstanbuldan Bodruma gedərkən təyyarədə dava çıxarıblar. Müğənni sərxoş olan şəxsin sənişinlərə söz atmasından narahat olub. Hava yolu şirkətinin əməkdaşlarının xəbərdarlıq etdiyi şəxs Sandı Yenərə ilişib. Sənətçi sənişini mübahisə etməyə başlayıb, davaya oğlu da qarışıb. Çağın sərxoş şəxsə yumruq atıb, digər sənişinlər təşvişə düşüblər və iki tərəfi ayırmağa çalışıblar. Pilot bir neçə dəfə xəbərdarlıq edib. Təyyarə enən kimi həmin şəxs polis tərəfindən saxlanılıb. Rol aldığı fi serialı başa çatan aktrisa Serenay Sarıkayanın yeni mövsümdə rol alacağı ekran işi bəlli olub. O, acıların qadını olaraq tanınan, bərgənin həyatından bəhs edən filmdə çəkiləcək. Sarıkaya bu mövsüm efirlərə yox, kinoteatrlara çıxacaq, üzü sevgilisi tərəfindən yandırılmış, 30 yaşında öldürülmüş bərgənin həyat hekayəsi Sarıkayanın xoşuna gəlib. Aktrisa yeni obrazı üçün çox həyəcanlı olduğunu deyib. Yaxın günlərdən Sarıkaya müqavilə imzalayacaq. Və biz davam edirik, dəyərli izləyicilərimiz, əlbəttə dizaynı sevən insanlar hal-hazırda bizi daha diqqətli izləsinlər, çünki onların sevimli dizayn bölümü gəlir Aliyyəmizin təqdimatında və bugün Aliyyə bizə məhz interyerdə Afrika üslubundan danışacaq. Əslində, Afrika üslubu deyəndə artıq hiss olunur ki, deməli, bu növ dizayn evlərdə daha çox isti Afrika çalarları olur və aksesuarlara gəldikdə isə daha çox toxunma aksesuarlar və taxtadan mebelləri görmək mümkündür.
bu üslubların ən eksotikini və eyni zamanda biçimsizi hesab eləmək olar Afrika üslubunu və amma bu eksotika deyildə bütün dəbdəbədən uzaq bir eksotika nəzərdə tutulur. Afrika üslubu özündə doğrudan da istiliyi, doğmalığı birləşdirir deyərdim və hesab olunur ki, əslində indi ən çox üstünlük verilən üslublardan biridir. Gəlin birlikdə Aliyənin təqdim elədiyi dizayn rubrikasını izləyək. Afrika üslubunu bütün üslubların ən ekzotiki və biçimsizi hesab etmək olar. Özü də bu ekzotikanın çətin forma və dəbdəbəli təzahürlərlə heç bir əlaqəsi yoxdur. Afrika üslubu minimalizmin təbii halında necə görüntü verməsinə şahidlik edir? Kobud fakturalarda sadə formalar, enerji və dinamika, həyata və hərəkata təbil. Afrika üslubu əlavə qüvvələr toplamağa icazə verir. Bugün Afrika üslubu digər etnik üslublar arasında ən tələb olunanıdır. Onu fərqləndirən cəhətləri yüksək impulsivliyi, uşaq sadəlövlüyü və səmimiliyidir. Burada müntəzəmlik və qərarlıqdan heç bir əsər əlamət yoxdur. Xüsusilə də mötəbərlik, ona görə də Afrika üslubu urbanistik high-techdən yorulanların ürəyincə olacaq. Afrika üslubunun mühüm elementləri təbii materiallar, ağac məhsulları, daşlar, keramika, parçalar, dekorun tematik predmetləri, tanrıların və heyvanların heykəlcikləri, ekzotik güllər olan çoxsaylı vazlar, zebra və pələng dərləri, həmçinin təzadlardan istifadədir. Afrika üslubunda iri mebillərə üstünlük verilir. Sadə həndəsi formalarda icra edilən və ya hörmə mebillər. Hansı ki, təbii materiallardan hazırlanır, abakadan, rotdan və palma qabığından. Rənglər təbiətdəki kimi daha müxtəlif olur. Tünd qırmızı, sarı, narıncı, qəhvəyi və s. Afrika üslubunun rəngləri isti tonlardır. Günəşi, yabanı heyvanları və bitkiləri təqlid edir. Bu üslub, dark qitəsinin orijinal yaradıcılıq tayfalarının bir ifadəsidir. Qeyd etmək lazımdır ki, onların ekzotikası müasirlikdə öz əksini tapdı. Məhz Afrika motivləri Avropalıları üç yeni üslubu yaratmaqda ilhamlandırdı. Müstəmləkə, etno və art deko. Bütün bu üslublar eksponat axtarışlarına tələbkardılar və buna görə də yüksək maliyyə xərcləri ilə fərqlənirlər. Bu səbəbdən heç yerə qaça bilməzsiniz. Ona görə də o ekzotikadır. Siz heç müasir şəhərlərin yeraltı keçidlərində əntər dişlərinə rast gəlmisiniz? Qara ağac o dövrdə də qızıl qiymətinə bərabər idi. Afrikanın yerliləri də yaşadıqları evi əllərinə keçənlə dekor etməkdən çəkinməzdilər. Bunlar çıspağa zirəkləri, buynuz, vəhşi heyvanların dişləri və caynaqları, quş lələkləri, timsah və ilan dərisi, balığın pulcuqları və hətta yumurta qabığı da ola bilərdi. Afrika üslubunda hazırlanmış interyer müasir mənzillərdə heyrətamiz şəkildə rahatlığı özündə birləşdirir və təbiətə yaxın olma istəyini cəhd edir. Çox yemirəm, amma nədənsə həmişə kökəlirəm deyə düşünürsünüzsə, onda bu növbəti maraqlı bölümümüz məhz sizin içindir. Dəyərli izləyicilərimiz, maraqlı da biz bu dəfə kökəlməyin səbəblərini, əlbəttə ki, adi səbəbləri yox, məhz qeyri-adi və maraqlı səbəblərini sizə çatdıracaq və ümumiyyətlə düşünürəm, doğrudan da adətən kökəlməyin adi səbəblərini bilirik. Bu pis yuxu ola bilər, stres ola bilər, düzgün belə deyim, səhv qidalanma ola bilər, amma görəsən başqa qeyri-adi hansı səbəbləri ola bilər kökəlməyin?
Məncə kökəlmənin qeyri-adi heç bir səbəbi yoxdur, amma məsələ odur ki, biz onu qeyri-adi, adi hesab elədiyimiz hallar əslində qeyri-normal hallardır. Məsələn, əgər biz qazlı su içiriksə, bu birbaşa bizim kökəlməyimizə səbəb olacaq. Biz az-az yeri, daha doğrusu gec-gec yeri, amma çox yeri isə biz bir mənalı olaraq kökələcəyik. Əgər biz arıqlamaq istəyiriksə, hər iki saatdan bir və az-az qidalanmalıyıq. Ondan əlavə, çox belə insanlar var, yemək yedikdən sonra onların sanki deməli, şirniyyatı olan meyli olur və mütləq şirniyyat yeməlidirlər ki, onlar da öz acılığı bassın, belə deyərlər. Amma əgər biz bu cür qidalanırıqsa, onda biz bir mənalı şəkildə kökələcəyik. Bəs Sabina da bunu sual verdi, əslində mən də cavab tapa bilmədim. Doğrudan da bəs kökəlməyin maraqlı tərəfləri hansılardır? Gəlin onu birlikdə maraqlı bölümündə izləyək. Kökəlməyə səbəb olan amillər hansılardır? Amerika ən çox kök və piylənmədən əziyyət çəkən ölkələrdən birincisidir. Bəzi mütəxəssisləri kökəlmənin heç də çox yeməklə bağlı olmadığı haqda müəyyən mülahizələr söyləyirlər. Onların apardıqları araşdırmaların bəzi nəticələrini təqdim edirik. Çox stres altında olmaq kökəlməyə təkan verən amillərdən birincisi ola bilər. Stresə düşən insanların şəkərli qidalara meyli daha da artır. Təcrübələrin birində iki sıçana eyni qidaları veriblər. Stres altında saxlanılan sıçanın o birisinə nisbətən iki dəfə çox çəki verdiyi üzə çıxıb. Buna səbəb stresdə hərəkətə keçən nöropeptid adlı çəki artıran hormondur. Kökəlməyə səbəb olan viruslar var. Heyvanlar üzərində aparılan təcrübədə ən azı 10 virusun kökəlməyə səbəb olduğu üzə çıxıb. Bu viruslar insanlarda da var. Əkizlər üzərində aparılan araşdırmalarda bədəndə bəzi anticisimləri daşıyanların daşımayan taya nisbətən daha ağır olduğu müəyyən edilib. Normal hava şərtləri çəkini artırır. Aparılmış təcrübələrə əsasən çox isti və ya çox soyuq yerlərdə yaşayanlar daha asan yağar edirlər. Bundan əlavə, isti iqlim şəraiti insanın daha az yeməsinə səbəb olur. Yüksək fruktozalı qarğıdalı siropu çəkinin artmasına səbəb olur. Qida sənayesində getdikcə şəkərin yerini tutan qarğıdalı siropunun digər maddələrə nisbətən qanda trigliserid nisbətini və xolesterolu daha çox artırdığı məlum olub. Mütəxəssislər bu maddənin daha çox çəki artımına səbəb olduğunu irəli sürürlər. Az yağlı qidalar daha çox yedizdirir. Az yağlı qidalar təəssüf ki, yüksək karbohidratlı məhsullardan alınır. Bu qədər karbohidratın kökəlməyə səbəb olduğu normaldır. Dərmanlar da kökəlməyə səbəb olur. 30 il bundan əvvəl bu qədər dərmanlardan istifadə edilmirdi. Əgər dərmanların tərkibini oxusanız, çoxunuz kökəlməyə səbəb olduğunu görəcəksiniz. Ana bətnində uşağın gələcək halı formalaşır. Ananın hamiləlik dövründə şəkərli diabeti varsa, siqaret çəkirsə və nizamsız qidalanırsa, doğulacaq körpənin kökəlmə riski normal hamiləlik keçirənlərə nisbətən 2 dəfə çox olur. Ətraf mühitin çirkli olması kökəlməyə səbəb ola bilər. Sən demə, ətraf mühitində kökəlməyə təsiri varmış. Alimlər piylənmədən əziyyət çəkənlərin qanlarında daha çox kimyəvi çirklənmə olduğunu üzə çıxarıblar. Bu çirklənmə orqanizmdə maddələr mübadiləsinin işini zəiflədir və nəticədə kökəlmə prosesi getməyə başlayır. Yuxusuzluq kökəlməyə səbəb olur. Yuxunun normada olmaması orqanizmin tarazlığını bozur və insan daha çox yeməyə başlayır. Ümumiyyətlə, insan sutkada 6-8 saat yatmalıdır. Diqqət! Siqaret maddələr mübadiləsini pozur və müxtəlif şəkillərdə kökəlməyə səbəb olur. İnsanların çoxu belə fikirləşir ki, siqareti tərgitsə kökələcək. Əslində bu fikir tamamilə yanlışdır. Siqaretin tərkibində 5000-dən artıq zərərli maddə vardır. Bunlardan biri də nikotindir. Nikotinin biokimyəvi və farmoloji təsiri çox güclüdür. Siqaret iştahı azaldır və çəki itkisinə səbəb olur. Buna səbəb nikotin maddəsidir. Nikotin beyindəki iştah artırıcı maddələri azaldır və orqanizm buna pis vərdiş edir. Ona görə də siqareti tərgidən zaman kökəlməmək üçün müəyyən pəhriz əməl etmək lazımdır.
nikotin həm də orqanizmə yağın sorulmasını artırır. Nəticədə orqanizmdə yağ ehtiyatları günü-gündən artır. Onlar orqanizmin müxtəlif yerlərində toplanır. Bax belə, dəyərli Güney Azərbaycan izləyicilərimiz, bugün olan maraqlı buraxılışımız da yavaş-yavaş öz sonuna çatdı. Lakin siz biz əlbəttə hər zaman izləyə bilərsiniz bizim sosial şəbəkələrin sayəsində. Hal-hazırda ekranlarınızda bizim Instagram, Facebook və YouTube səhifələrimizi görürsünüz. Odur ki, Darıxanda istədiyiniz vaxt daxil olub bizim bütün verilişləri bir-birinin ardınca izləyə bilərsiniz. Darıxanda bizim verilişləri izləməyi bir kənara qoysaq da, məsələn, darıxırsınızsa, özünüzü pis hiss edirsinizsə, düşünürsünüzsə, kökəlmisiniz və yaxud da arıqlamısınız, fərqi yoxdur. Onda siz mütləq özünüzə yeni geyim alsanız, əhvalınız düzələcək. Geyim demişkən, əynimizdə gördüyünüz bu gözəl geyimlərə görə hər dəfə olduğu kimi yenə də Sentrikə təşəkkürümüzü bildiririk. Hal-hazırda onların da Instagram səhifəsini görürsünüz. İzləyə bilərsiniz, bol çeşidli geyimləri əldə etmək üçün baxa bilərsiniz. Biz gedirik ki, növbəti verişlərlə sizin evinizə qonaq gələsiniz. Sizə bizi izləməyə və gözləməyə unutmayın. Salamat qalın. Hələlik.